Prezident İlham Əliyev 2019-2020-ci tədris ilində Azərbaycan Respublikasının ali məktəblərinə daxil olunmuş tələbələrə prezident təqaüdünün verilməsi haqqında sərəncam imzalayıb. Prezident təqaüdünə layiq görülən abituriyentlər respublikanın 27 müxtəlif şəhər və rayonlarını təmsil edirlər. Təqaüdçülərin demək olar ki, yarısı regionlarda fəaliyyət göstərən məktəblərdən, o cümlədən 8 nəfər kənd məktəblərinin məzunlarıdır. Təqaüdçülərin 47 nəfəri Bakıda yerləşən məktəblərin məzunlarıdır. Sumqayıtda yerləşən məktəblərin məzunlarından 8, Abşeron, Biləsuvar, Naxçıvanda yerləşən məktəblərin isə hər birindən 4 nəfər olmaqla bilik öncüllərini siyahıda görmək olar. Ümumilikdə 5 nəfər isə işğal altında olan rayonlara aid məktəblərin məzunlarıdır. Prezident təqaüdçülərindən biri də Babək rayonunun Cəhli kənd sakini Abdullah Axundzadədir. 674,1 bal toplayaraq Bakı Ali Neft Məktəbinə qəbul olmuşam. Hədəfim idi və bunu toplayacağıma inanırdım. Həyatımda əsasən digərlərinə nisbətən, yəni daha yüksək balla universitetə qəbul olmaq təbii ki də dostlar və hazırlıq yoldaşları, sinif yoldaşları arasında söz sahibliyi yaradır və həm də tam olaraq istədiyim məktəbə qəbul ola bilməyimə səbəb oldu. Əsas da bu idi. İndiki abituriyentlərə tövsiyəm əsas bu olar ki, yəni qazanmaq həmişə çalışmaqdan keçir və çalışmaq da dedimsə bu doğru çalışmaq və düzgün istiqamətləndirməklə olur. Qeyd edək ki, prezident təqaüdçülərindən 25 nəfər Azərbaycan Tibb Universitetinə, 23 nəfər Bakı Ali Neft Məktəbinə, 21 nəfər Azərbaycan Dövlət İqtisad Universitetinə, 15 nəfər Bakı Dövlət Universitetinə, 7 nəfər Ada Universitetinə, 7 nəfər Dövlət İdarəçilik Akademiyasına, 1 nəfər Azərbaycan Dillər Universitetinə, 1 nəfər UFAZ-a, 2 nəfər isə xüsusi təyinatlı ali təhsil müəssisəsinə qəbul olunub.